Hər vaxtınız xeyir olsun, hörmətli YouTube, Facebook izləyicilərimiz. Xırdalanda, düz yol kənarında, Tentkomun yanında belə bir 4 mərtəbəli binada 40 kvadratlıq bir otaqlı, bir mətbəx, bir sanayicilərdən ibarət olan evimiz satışa çıxıb. Ev tam təmirlidir, binada yaşayış var, suyu, qazı, işığı daimidir, bütün şotikləri çəkilib hamısı. Daxil olub evə, evlə sizi tanış edəcəm. Bu girəcəkdə evin belə bir dəhlizidir. Dəhlizlə üzbəüz otağıdır. Belə bir geniş otağı var. Ev düz yolun qırağında 119 nömrəli marşrut, Əcəmdən gələn marşrut düz evin yanından keçir. Evin sənədləri tam qaydasındadır. Ağır satqı birbaşa asan xidmətdə olunacaq. Ev qutcalıdır. Burada da belə bir balkonu var. Burada da belə bir geniş mətbəxi var. Bu evdə 2 dənə balkon var. Bu da mətbəxidir. Yəni mətbəxi zalın başına keçirdik. Buranı da yataq otağı eləmək olar. 2 otağı eləmək olur. Rahatçılıq. Burada da balkonu var, istədiyim kimi iki balkonlu da ev. Burada sanuzo qoşağıdır. Aksesuarları da hamısı qoyulub. Gördüyünüz kimi. Bu evin ilkin satış qiyməti 42 min manatadır. Dediyim kimi, sənədlər qaydasındadır. Suyu, qazı, işığı, şotikləri hamısı çəkilib. Evə kombi sistemi çəkilib. Bu evinə maraqlananlar linkin altında nömrələrimiz olacaq. O nömrələrlə əlaqə saxlayarsınız. Real acılarda endirim olunacaq. Maraqlanan olsa zəng edin. Sağ olun, kanalımıza abunə olmağı unutmayın. Hər dəfə yeni evlər yüklənəndə onlar sizin də telefona gəlsin. Sağ olun.